Bakı Stil Company MMC-nin müşahidə şurasının sədri Məmmədov Rəsim Hökmatovlunun tutduğu vəzifədən irəli gələn səlahiyyətlərdən sui-istifadə edərək ölkə ərazisində metalurgiya sənayesinin inkişafına, fiziki və hüquqi şəxslərin hüquqlarına, dövlətin qanunla qorunan mənfəələrinə mühüm zərər vuran qanunsuz əməllərə yol verməsi ilə bağlı faktlara dair daxil olunmuş məlumatlar Dövlət Təhlükəsizlik Xidməti tərəfindən araşdırılıb. Bu barada Dövlət Təhlükəsizlik Xidmətinin rəsmi saytında məlumat yerləşdirilib. Başlanılmış cinayət işi üzrə Rəsil Məmmədovun müvafiq vəzifəti işlədiyi dövrdə öz səlahiyyətlərindən qulluq mənafeylərinə qəsdən zidd olaraq istifadə edib rəsmiləşdirilmiş satış üzrə müəssiyəyə mədaxil edilmiş pul vəsaitlərindən 13 milyon 200 min manatı mənimsəmə yolu ilə tələməsinə, 42 milyon manat dəyərində istehsal olunmuş məhsulu israf etməsinə bu əməllərlə Bakus Steel Company məmucunun maliyyə ehtiyatlarına və davamlı fəaliyyətinə mühüm ziyan vurmasına, həmçinin müxtəlif şəxslərdən külli miqdarda pul vəsaitini aldatma və etibardan sui-istifadə etmə ilə əlaqəçirib, təkrarladıləduzluq əməllərini törətməsinə əsaslı şübhələr müəyyən edilib. Rəşid Məmmədov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2-ci Ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə. 179.4-cü, xüsusilə küllü miqdarda ziyan vurmaqla mənimsəmə və israf etmə. 178.3.2-ci, küllü miqdarda ziyan vurmaqla dələduzluq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.